Salam, kanalıma hoş gəlmişsiniz. Bugün kəsmikli, ərikli şarlotta hazırlayacağım. 250 qram evdə hazırladığım kəsmiyi süzgəcdən keçirib, üzərinə 3 dolu xörək qaşığı xama əlavə edib, yaxşıca qarışdırdım. Siz isə istədiyiniz kəsmikdən istifadə edə bilərsiniz. Yalnız onun daha quru olmağı məsləhətdir. 4 yumurtanı 200 qram şəkər tozu ilə çırpıb, üzərinə bir çimdik duz, bir paket vanilli şəkər, bir paket qabartma tozu, yarım çay qaşığı soda və qaymaqlı kəsmiyimizi əlavə edib mikserlə çırpırıq. İstifadə edəcəyimiz unun miqdarı kəsmiyin nəmliyindən və yumurtanın iriliyindən asılı olaraq 180 qramdan 220 qrama qədər dəyişəcək. Aldığımız xəmiri yaxşı-yaxşı yağladığımız 23 cm diametr olan formanın içine töküb, üzerini hamarlayırıq və üstünə yarı bölünmüş ərikləri gördüyünüz şəkildə düzürük. Aldığımız bu gözəlliyi yarım saat 175 dərəcədə, sonra da 20 dəqiqə 150 dərəcədə pişiririk. Siz isə bişmə vaxtını öz sobanıza görə ayarlayın və piroqun hazır olmağını taxta çubuqla yoxlayın. Gördüyünüz kimi çox gözəl və inanın ki, çox ləzzətli piroq alındı. Videomu bəyəndinizsə, abunə olmağı, like etməyi və zəngi basmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.